Hamza salam dostlar. Bugün The Desavars oynuyoruz hemşe kimi. The Desavars oynuyoruz. The Desavars. The Desavars, The Desavars diye diye kaldım. Atılmadı. Neyse dostlar. Yine bomba bir video ile karşınızdayım. Yine The Desavars en sevilen oyunlardan biri oynuyoruz. Yeniden yükledim The Desavars ve yine retrasık değil. Onda başlayalım. Bugün de bomba bir fikrim var. Kesen videolardan birinde izleyenler bilər, o videoları izleyenler bilər, hərbi bazaya getmişdik. O da qorxa-qorxa, ay Allah, kalaş alıram, onu alıram, bunu alıram, her şeyi almışım da slavını alırdım. Bugün cool, rahat, relax, gedəcəyik heçmə. Maşın götürəcəyik yordun. Namın bağlıyor, ha. 300 dollarımız var bizim. Bugün laptop. Yəqin ki, The Desavars oyuncuları bilər, ilk defa oyunu yüklədin, sonra 1000 dollar kazandınsa, ha vaxt oynasan, o qədər də sənə, yəni 1000 dolların olacaq ha vaxt oynasan. Bu da yaxşı bir şeydir ki, biz ilk önce gedib oradakı The Desavars nə deyik? Adı neydi? Yadından çıxdı. Hə, hərbi bazadakı maşınlardan gəlsini götürəcəyik, çünki çox götürmək olmur. Oyunla mən çox götürmək istedim, bütün götürmək istedim. Amma gəlir ki, yəni The Desavars da mənə bildirim gəlir ki, ən çox 2 maşın götürmək. Mən o bildirimə qulağı asmadım, yəni getdim, yenə götürmək istedim. Oyun baqa girdi, oyundan çıxartdı. Oyundan axtı, sonra girmək istedim, nə bilmiş, şikayet edin, ləğv edin falan. Yenidən oyunu yükləmək məcburiyyətində qaldım. İndi bugün yoxlayacaq, görək çox verirsə. Məsələn, indi çox verməli də bizim düşüncəmizdə. Çünki bu ətrafda görünən maşınlar kimi deyil onlar. Yəni, hərbi maşınlardır onlar. Hərbi maşınlarda məncə çox 200, 300, 250 falan versə, gedib ikincisini də götürəcəm. Birincisini də az versə, onu satacam, götürməyəcəm. Yenə pul qazanmağa çalışacam. Məsələn, baxın, bunu 81 verir. Gedək indi görək. O bir dəqiqə, bu belə olmayacaq. Citko'da elə bir başa yazırıq. The Desavars. The Desavars. Cid aktiv et. Qəşək. The Desavars nə deyək? The Desavars. Aa, burada maşın falan yoxdur ki, etsinə. Aqa be, maşın zat yox deyək burada. Başqa görə bu arada maşın zat var. Maşın var görəsən. Ayda, Ferrari'dan yoxdur ki. Ferrari, nəmin, Supra, Bugatti falan heçsinə yoxdur. Supra bir dənsi getdi, o da ki maşınla idi, nəysə. Onda gedək biz bir də adi maşın götürək, adi. Ağ, ağ, bax, bir də maşın götürək. Sağ olun, məni yüksəltdiniz, 117 abunə oldum, təşəkkürlər hamıya. Daha da çox dəstək vermək istəyirsə, abunə olub, like atmağı unutmayın. Çox sağ olun, təşəkkür edirəm. Abunə olmuşsunuz. Olmasanız da çox sağ olun, izlədiyiniz üçün. İzləməsəz də, like atmasanız da yenə də çox sağ olun. Amma like atın. Nəsə, onda gedək buradan. Uy, Bugatti, Bugatti. Bugattimiz heç kim götürmüyü. Bizim Bugattimiz də güya. Abi, oyunu mən ilk dəfə yükləmişəm, çıxmayayım da tez. Aparım onu, satım, onu da pulu alsın. Yes, neyinəm ki güya bunu? Haydi, çox gəldim mən, çox gəlmişəm mən. Dur və oğlum. Aslında biz Bugatti'dan sürətliyik, düşünsək. Bu da balta baxmışam, saatte 100 km sürətlə gedir. Aha, nə qədər versən? 180, geçək. Baxın, məsələn. İndi gedəcəyik oradakı maşınlardan birini götürəcəyik də. Onları 180 versə, mən gedib yenə götürməyəcəm birini. Lazımsızdır mənə. Yəni, neyinirəm, Bugatti'ni olsa satdım, elə 180 verdim mənə. Onu gidip birini de götürək. Çox sağ olun yorumlar yazdığım için, like attığınız için. Ve rekord kırmışam. Bir günde 1000 bakış olub. Ve ilk defadır ki 5700 bakışlı bir video olub. Baxırsınız, çok teşekkür ederim. 100 likelı bir de video olsa çok çok sevinirim. Ah, şlaks. Pul zat vermedi. Deyim yıxılım belki pul zat verəcək. Vermedi. Neyse, onda buradaki bu Ferrari var idi. Köhnə sürümlerden kaldı. Oğlan rəngi. Şək, şək. Uy. Allah. Ayda. Aha. Gedək. Dək, burundan bunu sıyıra bilərəm.
eləyənmədik. Bir də ki, Dudez varsın davamını istəyənlər bu videoya like atıb abunə olmağı unutmayın. Yəni bu videoda abunə olun ha. Başqa videolar da yox. Şəkə. Zarif edirdim. Like atmağı unutmayın. Yenə mənim telefon, yenə mənim prosesor. Bildisiz nə deyim. Neyse. Güm. Neyse. Çox uzatmadan gedək. O tərəflərdə olmalı idi mən bilən. Ha o tərəflərdədir. Aa burada maşın var. Maşın var. Oo, nə güzəldi. Həsən mənə lazım deyilsən. Parçalardan hazıram. Qabağı qırmızı, arxası. Bunu aparıb satsam nə olar bunları? Uydu aparıb satsam görürsən yaxşı pul verər. Parçaca bas. Aha. İndi. Baxın keçən də bu qorxa. Baxın inandırım sizi. Heç nəyim yoxdur. Də qumbaram var, qumbara onsuz da var idi. Həmçə qorxa, ay Allah, gecədə, ay Allah, burdan oldu, elə eləməyəcəm. Beş oldu, sizdən qorxuram. Əvvəl, nəyim al, oha, göydən düşdülər. Bu bir, bunu apar. İki dənə maşını çıxardın, çəkin, lən. İyi, o tərsinə qaldı. Sən bunu burada tez park elə. Park. Təzəl, go. Abicim koş. Deyə bunu götürək. Maşın seçirəm hələ. Nə deyən zalim, sizdən qorxan sizin kimi olsun lan. Səm, adi, rahat, cool. Nə deyirsən hə? Escaping olur ki. Belə baxın, rahat gedib götürmək olur, qorxusuz. Belə cool olsaz, gedib götürə bilərsiniz. Yox, qorxusaz, koloş, ov, götürəmiyəz siz heçinə. Keçən videolardan birində hərbi bazaya gedəndə görürsünüz nətər getmişdim. Kalaş oradan, silah buradan, ay Allah, 2 saniyədə mən öldürdülər. Amma indi baxın, escaping eləyirəm. Oyun prosunun gücü bu. Bu qədər asan. Oldu soxdan. Bunu gətirək sataq görək, dəyər buna. Dəyəcək. Məsələn, təsəvvür edin, 250 versə, yenə gəlib götürərim. 2 dənə maşına 500 verir. Bir dəqiqə bu... Ha, tikodlardan birini də yazacağım. Popo plizmişdir. Ən axırda terrorizm çıxartmaq üçün. Farsajları yox deyəm o maşınların. Nəyə yarayır? Short life! Qəşək, dizdişdi. Short life videosunu istəyənlər yorumlar sizi... Yorumları yazmağı unutmayın. Nə qədər versən, bratım? Qardaşım, nə qədər versən? Brother. Nə qədər veriyorum, bro? Nə qədər? Sən mənlə məzələrsən? O, boy, dəzət səymişəm, əmən. Noya bas. Təzdən bir dəfəndə. Səzim tutuluyor. İndi nə qədər versən? 44 nədir? Bu qat dilə bundan çox uydu. Gözləmirdim əqqi belə. No, abi. Abi, mən bu arabanı alıram. Bax, mən bu maşını götürərəm. Aparıram, elə qarajımı qoyaram, həmşə bu mənlə olar da. Nə fərqi var? Aha, 149, neyini etdə satacaq? Yəni, pis verdi dostlar, məndən sizə tövsiyə eləməyin. Gedib, yəni, götürməyin oradan maşını falan. Özümüzə əziyyətə salırsın. Hələ cool deyilsizsə. Mənə də abunə deyilsinizsə, heç gedib götürməyin. Lazım deyil. Valla, tövsiyə verirəm. Heç gedib götürməyin. Deyək, maşını getirdim, aparaq sataq tez. Qardaşım, qürurba sıxışdırma, ha. Səndən sürətli qaçıram. Qəşəng elədi, ya. Bir dəqiqə. Neyini eyindi? $710 oldu. Qardaşım, öldür mənə həyatdan. Oha, maşın arxaya getdi, ya. Abim, nəridirsin? Öldür beni be abim, öldür be beni abim. Şaka lan şaka, oğlum şaka. Bak işte daha yemi. Ay, demin gelip neyi satım indi? Neyini ay? $713 oldu. Gelip öbürsünü de götürsem ya 44 verecek, da ki çok az pul verecek. Uy, ne pis girdi ola. Aha, saydı tuprağı. Tupa, ay tupa. Min, geçey.
Qardaşım, sən rahat gedə bilirsən axı. Mən gedəmədim, gördünüz? Hə, götürdük. Gördünüz, mən gedəmədim birinci. Təkərlər sürüşdü. Uy, qəşək keçdik. Short life videolarını istəyənlər yorumlara Sport Live yazmağı unutmayın. İstəmirsiniz də canınız sağ olsunlar da. Oyuncu, diz bak bu. Aha, nə qədər? Nə qədər? Nə qədər? Oha! $908. Dollar. Qəşək. Bana görsünüz, 193. Az qalı 200-dür. $200-dir. Getdim bir dənə oradan süpürə götürdüm, $200 oldu. Uyda, short life-lara yaxın eləmək olur. Bunun üstünə tullanırsan qəşək. Bunun arasından kəsənmirsən belə. Gedək buradakı bu mağazinlərin içindəki pulları da götürək. Sonra gəl buradan silah alaq, gedək terrorizm yaradaq yenə. Kardeşim, nasılsın? Paranı almaq zorundayım. Kınıkı. Tışıkı. Tışıkı. Benim tışıkım. Ah. Mənə vurdu. Əzəbləşdi, mənə vurdu. Ha, 1500 dollar. Necə deyəmədim, 1500 dollar. 1500. Bir dəqiqə. Aç qapını, kardeşim. Buraların kralı geliyor. 117 abunəm var. Sən nəyin var? Ha, belə qaçarsan. Onun abunə olsaydı, qaçmayacaqdı. Mənə kafa tutacaqdı. Çox sağ olun, mənə buraları gətirdiyiniz üçün. Amma biraz da qaldıra bilsəz, mənə çox sağ olun. Yəni, istəyirəm tanınmış olmaq. Evet. Uy! Uy, mən baxdıma bax. Mən bu spranı götürərəm indi. Neyiniyərəm? Neyiniyərəm? Aparıb satmaram, təbii ki də. Bana ağıllı olmaq lazımdır. Biri var bir dəfəyə sənə... Səzim kəsirirəm. Biri var bir dəfəyə sənə, məsələn, $200 verə. Bir də var ki, həmişəlik sən supra olsun. Mənim kimi sakar bir adam yox deyə. Supra qaldı burada ye. Vallahi billahi supra qaldı. Aha, çıxdı, çıxdı. Qəşək, qəşək. Supram çıxdı. Yes, mənim supram. Yenə elə deyirəm, supramı. Supramı çıxdı. Like atın, abunə olun. Lütfən, kanıqalar. Bunu aparacağım, qaracıma qoyam. Mənim hədəfim bilirsiniz nədir? Baxın, 3500. Bir də ki, obrisi 3500. Bu qarajları açmaq. 3 daha maşınım olar da. Gündə birini seçərim, varırlar kimi. Yallah. Soxuldu bura. Oldu. Supran təkər azad yetmir. Hüseyin, maşın... Supra bizlə məzələr. Sayət o tupra. Yes, be. Deyən, rahat olması üçün, rahat çıxması üçün... Eləsin, eləyək. İnşallah sönməz telefon. 8. 20, zəritqə 20 olanda narahat olmursan, 10 olanda narahat olmursan, birdən baxırsan, 5-dir. Yox, 1-dir. 5 olanda elə yaxşı, deyə. Nəsə gedək tez oradakı magazinlərdəki pul götürək, sonra terrorizm başlasın. Elə şeylər eləməyin, ha. Tövbə, tövbə, kalaşı aradan tapasız. Tapansan aradan tapasız. Resaltı oradan tapasız. Tüfəngəli oradan tapasız. Elə şeylər eləməyin, ha. Hələ nömrəsi, önəmlisi, qurmaranı oradan tapasız. Burada bir zamanlar bir supra dayanırdı. Amma indi ən yaxşı yerdə 117 abunəlik oyun prosunun əlindədir. Elə də övünürəm, güya 1 milyonum var. Amma olmaq istəyərəm məqqi. Versəz, çox təşəkkür eləyərəm sizə. Çox, çox. Aha, yenə kasır. Lan oğlum, kasma bir dur ya. Kasma lan. Lan oğlum, bir kasma ya. Aha, dayandı, kasmadı. Nəysə, bunları götürdük. Bana asandı. Day 5 ulduz eləməyə ehtiyac yoxdur. Popu pliz, plusa yazsınız, olacaq. Ay, da nə oldu ya? Aha. Bu, 500 qaldı. 5 dədə nə alınar? Ancaq qumbara alacaq. Ancaq qumbara, ancaq qumbara. Qəşək, 23 dəə qumbara. Day, oyuna girəndə bir dəə kalaş.
Part yazık orada. Maşine hiç nazar zaptaymadı. Uy da partlamadı ye. Zibile bak. Diyen bura popo plus'ı yazar. Popo plus'ı. Biraz kasır. Özür istedim. Da neyine tez öleş. Popo plus'ı yazar. Popo plus'ı. Aha popo plus. 5 ulduz. 5 ulduz. Vallahi billahi 5 ulduz. Allah'ım. Kardeşim sizi öldürelim ben. Siz kimsiniz? Gel gel. Allah. Uy da o girdi. Girdi girdi girdi. Canımız alır. Canımız alır. Helicopter helicopter. Maşin gel. Spot. Spot. Ayda. Ayda. Allah spot'a binmek istedim. Spot'a binmek istedim. Girme. Kardeşim yine girme. Vallahi video çekirəm. Vallahi kasır o kadar şey oldu. Tezel tezel öldür bunu. Canım azaldı. Canım azaldı. Dostlar, dostlar, dostlar. Dostlar, öldük. Bəli, öldük. Dostlar, sağ olun. Bugünlük bu kadar. Gələn videoda görüşərik. Aslında istemezdim. İstəyərdim ki 5 ulduzdan kurtulmaq. Hələ kesin üstündən. Ölünün üstündən niyə keçirsən? Neyse dostlar, aslında bugün hedefim pul yığmaq deyil idi. Oradakı mən neleri almaq istəyirdim. Neleri deyəndə, hərbi bazaya getmək istəyirdim. Hələ vurur, hələ vurur. Hərbi bazaya getmək istəyirdim. Ondakı getdim, yəni az pul verdi deyə belə eləmək istədim. Sağ olun, bugünlük bu qədər. Abunə ol, like atmağı unutmayın. Sağ olun, bugünlük bu qədər. Sağ olun dostlar. Hələ keçir, keçir hələ. Allah belanı vermesin. Neyse. Bye bye. Onur Katsar, oyun prosu Katsar. Kınkılar.